Salam, Aktual TV-nin hörmətli izləyiciləri. Bir neçə gün əvvəl müxalifətçi olan hər halda özünü belə təqdim edir. Vətəndaşlıq və İnkişaf Partiyasının sədri Əli Əliyev udlu-alovlu bir çıxış etdi və mən o çıxışa baxdım. Orda bir məqam ə, diqqətimi cəlb etdi. Son günlər Tovuzda baş verən hadisələrdən danışır və deyir ki, Həlal olsun İlham Rəhimova və Qod Nisanova ki, Food City-dən ermənləri qovdurublar. Belə olmaq lazımdı vəsait. Əlbəttə həlal olsun. Amma sonra əlavə edir. Fərhad Əhmədov var idi. Bizə ağıl qorurdu. Palaz-palaz nəqalələr yazdırırdı. Harda gizlənirsən? Niyə yoxsan? Vətənpərvərlikdən danışırdın, ağıllı-ağıllı. FSB-dən ötürülən məktubu oxuyurdun bu millətə məqalə yazdırırdın. Burda parlament seçkiləri ərəfəsində. Harda gizlənmisən? Niyə yoxsan ortada? Hansı dəstəyi göstərmisən? Hardadır Araz Ağalarov? Hardadır Məmmishov? Hardadır İskəndər Xəllov? Biz onları görüb eşitmək istəyirik. Nə iş görüb dlər Ermənlərə qarşı? Əlbəttə Əli Əliyev bu sözləri deyəndə belə çox emosional şəkildə deyir. Mən elə bacarmaram. Bax, burada Əli Əliyev həm yalan danışır, həm də ədaləti pozur. Əvəllə əlbəttə Fərhad Əhmədov, Araz Ağalarov, İskəndər Həlilov, Vaqif Məmmişov kimi həm maliyyə və təsir imkanlarına, həm də nüfuzuna görə ağır çəkillər kateqoriyasına aid olan insanlarla müqayisədə Əli Əliyev özünüz də başa düşürsünüz ki, bir nöqtədir. Amma bu nöqtələrin əlində həm tribuna var, həm də fasiləsiz söz ifraz edən dilli. Ona görə də Əli Əliyev ictimai rəy formalaşdırmağa qadir olan bir elementdir. Və təkcə bu səbəbə görə mən onun bu çıxışına münasibət bildirməyi lazım bildim. Həmişə demişəm və deyəcəyim ki, Fərhad Əhmədov, Araz Ağalarov, İskəndər Xəlilov Vaqif Memişov kimi insanlar Azərbaycanın milli sərvətləridir. Son illərin təcrübəsi göstərir ki, biz bir millət olaraq belə insanları qoruya bilmirik. Biz onları itiririk. Belə insanların sayı onsuz da azdır və getdikcə daha da azalır. Əlbəttə, Homs haqqında danışsam, sudqalar bəsləməz. Ona görə bir nəfər haqqında danışacam. Fərhad Əhmədov haqqında. Əli Əliyev deyir ki, Fərhad Əhmədov bizə ağıl qoyurdu, bizə yəni müxalifətə ağıl qoyurdu. Parlament seçkiləri ətrafəsində palaz-palaz məqalələr yazılırdı. Söhbət həm də 2019-cu il dekabrın 12-sində Fərhad Əkmədovun öz Facebook hesabında paylaşdığı müxalifətin faydası haqqında yazısından gedir. O vaxt tək əli-əliyiv yox, özünə müxalifətçi deyən bir neçə şəxs bu məqaləyə qarşı çıxış etdilər. Ondan da əvvəl bilirdik, amma o vaxt artıq bir daha aydın oldu ki, sən demə müxalifət monopoliya dayılmaz. Əli Əliyev Azərbaycanda demokratiya uğrunda mübarizə aparan bir şəxsdir. Şəxsdirsə, o zaman ə, demokratiyanın əsas kriteriyalarından biri tənqidə və təklifə açıq olmaqdır. Həkin o məqalədə heç tənqid də yoxdur, ancaq təklifdir. Fərhad Əhmədovun təklifinə Əli Əliyev cavab verir ki, Səm bizim başımıza aql qoyursan. Bu insan, yəni Əli Əliyev Azərbaycan da prezidentliyə iddiali şəxsdir. Bir partiya sədridir o. Sabah onun bu iddiası reallaşarsa və indi mən deyirəm ki, Allah eləməsin, nəvadə kimsə ona təklif, məsləhət versin. Onun bu gün imkanı ancaq qışqıra-qışqıra danışmağa çatır. Sabah isə, yəni birdən o prezident seçilsə, kimsə gəlib məsləhət versə, deyəcək ki, "Sən kimsən mənim başıma ağlı qoyursan?" Sonra da həmin adamı tutup basıb-basacaq dama. Başqa sözlə, Fərhad Əhmədovun təklifindən və ya Bunun hadisələrə baxışına sadəcə normal qaydada münasibət bildirmək, cavab vermək lazım idi. Lakin bunun tam əksi baş verir. Niyə? Həmin məqalədən 5 gün sonra, dekabrın 17-sində Fərhad Əhmədov yenə öz Facebook hesabında "Söz ardı" başlıqlı daha bir paylaşım edir. Və oradan birinci cümləni sizə oxuyuram, olduğu kimi. Yazıram onun ürəyi ki, problemlərin böyüdüyünü görüb susa bilmirəm. Çünki boz kardinalların prezidentlə xalq arasında yaratdıqları uçurum yadlaşmaya çevrilə bilər. Əgər bu uçurumu dəf edə biləcək islahatlar yuxarıda planlaşdırılıb həyata keçirilməsə, islahatlar aşağıdan başlayacaq. Bu tarixin qanunudur. Mən hakimiyyətdə cəmi bir nəfər tanıyırdım ki, ona boz kardinal deyirdilər. İndi o yoxdur, yəni vəzifədə yoxdur. Həmin vəzifədə. Amma müxalifətdəki boz kardinallar qalır axı. Bilirsiniz niyə onlar bir-biriylə rəhmətli İskəndər Həmidov demişkən canavar kimi ağz ağzə yatırlar. Çünki onlara müxalifət düşərgəsində hakimiyyəti ələ keçirmək lazımdır. Çünki vəsiyiyə mühür vurmağın öz qiyməti var. Avoniya gedən arayışına mühür vurmağın öz qiyməti var. Bunlar böyük pullardır. Üstəlik mühür də əlbəttə ki elə bir mühür olmalıdı ki Bunu başqa ölkələr qəbul etsin, tanısın. Bax, müxalifətdə qocalmış, yəni Fərhad Əhmədovun təbrincə desək, bozulmuş kardinalların davası bu pulun davasıdır. Həm də bu pulun. Və Fərhad Əhmədov deyəndə ki, Azərbaycanın yeni müxalifət lazımdır. Əlbəttə bu gün nöqsanlardan o uzoq olan, sağlam düşüncəli, yol göstərən, səmərəli təkliflər verən müxalifətin ləbdlüyünü nəzərdə tutur. Və əlbəttə Fərhad Əhmədov həm də Əli Əliyevin bostanından daş atmış olur, çünki Əli Əliyev məhz müxalifətin həmin pozlaşmış kardinallarındandır. Və müxalifətdə yeniliklərin olması həm də Əli Əliyevin marağında deyil. Necə ola bilər ki, müxalifət bir şəxsin 10 il, 15 il, 20 il nazir postunu tutmasına etiraz edir, amma özləri 10 il, 15 il, 20 il və bundan da çox müxalifətə rəhbərlik edir. Bu rəhbərliyi əldən buraxmır və kiminsə buna etiraz etməsinə etraz edillər. Bu ən azından ədalətsizdir. Əli Əliyevin son çıxışına baxanda mənim ağlıma yeni bir fikir gəldi. Bücə müxalifəti terminini hamı eşidib, mən də eşitmişəm. Cib müxalifəti terminində sizin üçün yenilik deyil, mənim üçün də yenilikdir. Amma mən Əli Əliyevin çıxışına baxanda gördüm ki, Azərbaycanda sən demə kağızdan oxuyan müxalifət də varıymış. Kağızdan oxuyan müxalifət. Hələlik bu terminin yalnız Əli Əliyevə şamil etmək mümkündür, amma gələcəkdə bəlkə başqalar da ortaya çıxdı. Baxarıq görərik. Ermənistan ordusu sərhədin Tovuz istiqamətində Azərbaycana qarşı təxribat törəndəndə bütün cəmiyyət birləşdi. İqtidar, müxalifət, zəngin, yoxsul bir sözlə bütün Azərbaycan bir yumruq oldu və siz də biz də bunun şahidi olduq. Və belə olan halda bir nəfərin konkret olaraq Əli Əliyevin çıxıb arayə nifaq çalmaq istəməsi parçalanma yaratmaq cəhdidir. Ən azından maraqlı görünür. Əli Əliyev Fərhad Əhmədova sual verir ki, sən hardasan? Mən də bu suala sualla cavab verirəm ki, biz Fərhad Əhmədov Rusiyanın paytaxtında oturub. Dumasın, Dövlət Dumasının Erməni pərəst deputatına Zatulla deyəndə ki, Arzunuz gözünüzdə qalacaq. Siz harlısınız. Artıq bunu demə deməyə məcburam. Aid dırnaq arası müxalifətçi Əli Əliyev. Ay müxalifətçi Əli Əliyev. Bəlkə Rusiyada və ya Harlıda başqa yerdə aksiya keçirmək istədiniz və kömək üçün Fərhad Əhmədova müraciət etdiniz. O da kömək etmədi və kə belə bir şey olub, bəlkə buna görə etiraz edirsiniz. Axı siz Fərhad Əhmədova müraciət etməmisiniz. Fərhad Əhmədovun vətənpərvərliyini şübhə altına alırsınız. İndi bilirsinizsə, yadınıza salın. Bilmirdinizsə Dediklərimi diqqətlə dinləyin və məsləhətdik ki, əzbərləyin. Lazımdır. Fərhad Əhmədov 1990-cı illərin əvvəllərində Azərbaycan Beynəlxalq Neft Konsorsiyumunun ideoloğu kimi çıxış edərək bu layihəyə Amerikanın, yəni Amerika Birləşmiş Ştatlarının AMK və McDermott kimi nəhəng şirkətlərini cəlb edib. Üzdə bir faktı deyim. Bu elə bir dövrdü ki, Azərbaycanın büdcəsi boş idi və həmin şirkətlərin nümayəndələrini, yəni amerikanları Azərbaycanı gətirib aparmaq, onların otel və yemək xərclərini çəkmək bizim büdcə üçün çox ağır idi. Bu xərclərin hamısını Fərhad Əhmədov ödəyib. Bu bir Fərhəd Əhmədov əsrin müqaviləsinə dair. Yekun Houston danışıqlarının əsas iştirakçılarından biri olub və 1994-cü il sentyabrın 20-də Gülustan sarayında əsrin müqaviləsinin imzalanmasında iştirak edib. Və həmin vaxt bir qəpiyi olmayan Azərbaycana Hava kimi lazım olan sərmayələrin cəlb olunmasında iştirak etmək. Vətənin güclənməsində, inkişafında rol oynamaq. Bunun üçün şəraitin yaradılmasında iştirak etmək. Bütün bunlar vətənpərvərlik deyilmi? İndi adama sual verərlər. Bəs siz nə işlər gördünüz həmin vaxt Azərbaycan üçün? Əli Əliyev Siz Əli Əliyev nə qədər Azərbaycanlı tanıyırsınız ki? Rusiya siyasətinin nəhəngi Viktor Çirnəmurdinlə dost olub. Və Avropa Şurasının Parlament Assambleyasında Rusiya kimi nəhəng dövləti təmsil edir. Nə qədər belə Azərbaycanlı tanıyırsınız? Siz Qışqıra-qışqıra danışan Əli Əliyev. Nə qədər Azərbaycanlı tanıyırsınız ki, Rusiyanın Federaliya Şurasına 2 dəfə seçilib. 2 dəfə Fərhad Əhmədov senator olub və orada Azərbaycanın maraqlarını müdafiə edib. Siz nə qədər belə Azərbaycanlı tanıyırsınız? Yəni o qədər çoxdur ki, belə Azərbaycanlı hansı ki son 15 il ərzində xaricdə pul qazanıb və Azərbaycana 200 milyon dollardan çox yatırım edib Əli Əliyev və bu kimi başqa adamlar 2005-ci ildə Azərbaycanda müxalifət-müxalifət oynayanda Fərhad Əhmədov uzaq Sibirin 40-50 dərəcə Şaxtasında qazandığı pulları Azərbaycan iqtisadiyatına sərmayə edirdi. Fərhad Əhmədov Azərbaycanın qeyri neft sektoruna ən iri sərmayələr yatıran iş adamıdır. Köyçayda ismaylıda zavodlar, otellər, min hektarlarla üzüm, nar, alma, zəfəran bağları, fermalar və bunların hamısında da çalışan, pul qazanan, evlərinə çörək pulu aparan minlərlə Azərbaycan vətəndaşı. İsmayılda illərlə baxımsız qalmış, zəhərli ilanların məskənlərinə çevrilmiş torpaqlar bu gün məhz Fərhad Əhmədovun sərmayələri hesabına Azərbaycanın ən gözəl güşələrindən birinə çevrildi və bu gün məhz bu investisiyalarla orada balıqçılıq, arıcılıq, heyvandarlıq, üzümçülük inkişaf ettirilir. Ay Əli Əliyev, sən neçə azərbaycanlının əlini ürək puluna çatdırmısan. Heç olmasa bir iş yeri açmısan ki, indi qalxıb Fərhad Əhmədov, Araz Ağalıarov, İskəndər Xəlilov vaqif Memişov kimi insanlar barəsində yalanan rəy formalaşdırırsan. Belə bir statistika tapdım. Fərhad Əhmədovun Azərbaycandakı bağlarından milyondan çox ağac əkilib. Onlardan 468 minini nar ağacıdır. 15 minini alma ağacıdır və 632 mini üzüm tənəyidir. Və bunun əvəzində kağızdan oxuyan müxalifətçi deyir ki, hansı səbəblə bərabərliyi? Qaçğın və məcburi köçkün ailələrinə, şəhid ailələrinə yardımlar, xəstə insanların müalicəsinə köməklər. 100-ə yaxın tələbəyə aylıq stipendiyanın verilməsi. Onlarla az təminatlı ailələrdən olan tələbənin illik təhsil haqqının ödənilməsi. Hər ilin Novruz bayramında əsgərlərə sovqatın paylanması. Uşaq bağçalarının, məktəblərin və stadionların təmir və tikintisi. Və bu Hələ tam siyahı deyil. Bu vətənpərvərlik deyil. Əli Əliyev. Pandemiya təzə-təzə başlayanda Azərbaycan da yaradılan koronavirusla mübarizəyə dəstək fonduna ilk yardım göstərənlərdən biri Fərhad Əhmədov oldu. Fonda 1 milyon manat köçürdü. Bundan bir az sonra isə Göyçay və İsmailıda 3000-ə yaxın ailəyə sovqat payladı. Siz bunu vətənpərvərlik saymırsınız? Əli Əlif milli məsələdən danışır. Danışır sadəcə Azərbaycanını oturub müxalifətçilik etmək çox asandır. Oğul istəyirəm ki Ermənlərin at oyunatdığı Moskvada oturub kremli ittiham etsin açıq şəkildə. Jurinovskiy bizim milləti təqdir edəndə dırnaq arası müxalifətçilərin başı pul qırmığı qarışmışdı. O zaman Fərrad Əhmədov həm Jurinovskinin mətbuatda cavabını verdi, həm də Jurinovskini danışdıran kremli itiraf etdi. Fərhad Əhmədov orda Moskvada Ermənlərin və Erməni pərəst rus siyasətçilərinin at oynatdıqları bizə deyirəm. Bir yerdə oturub Sunqayıt hadisələrinin tam araşdırılması ilə bağlı təşəbbüs irəli sürdü və dedi ki, nə qədər pul lazımdı verirəm. Təki həqiqət üzə çıxsın. Bu Ermənlərə əməllici mesajdır ki, sizin qarşınızda Fərhad Əhmədov təhlükəsi var. Amma Əli Əliyev bunu görmür. Niyəsə. Və ya görməməzliyə vurur. Türkiyə-Suriyə sərhətində Rusiyaya məxsus SU-24 qızı təyyarəsinin vurulmasından sonra Ankara və Moskva arasında münasibətlər gərginləşdi. Vəziyyət o həddə çatdı ki, Dövlət Duması Qonardmə Erməni soyqırımının rədd olunmasının kriminallaşdırılması ilə bağlı qanun layihəsini müzakirəyə çıxarırdı. Buna hazırlaşırdı. Və bu zaman məş Fərhad Əhmədov dumanın o vaxtki sədri Sergey Narışkinə ünvanladığı açıq etiraz Məktubunda bildirdi ki, Duma bu layihəni qəbul etsə, Fərhad Əhmədov Rusiya vətəndaşlığından imtina etmək məcburiyyətində qalacaq. Əli Əliyev bunu vətənpərvərlik saymır. Fərhad Əhmədov Ermənistanın baş naziri Nikol Paşinyanın nəinki Cənubi Qafqazı, eləcə də Rusiyanın böyük fəlakətlərə sürüyəcək siyasət yürütməkdə açıq ittiham edib dəfələrlə özlə onun açıqlamaları Rusiyada Rusiyanın ən nüfuzlu saytlarında dərc olunub. Əli Əliyev. Fərhad Əhmədovun ən sonuncu demarşı isə Rusiyalı deputat Erməni pərəst Konstantin Zatulinlə bağlı oldu. Bunu əvvəldə mən dedim. Əhmədov nəinki Zatulinə ittiham etdi. Hətta faktlar əsasında təkrar edirəm, faktlar əsasında Tovuzda törədilmiş aksiyanın əvvəlcədən planlaşdırıldığını sübut etdi. Əli Əliyev bunu vətənpərvərlik saymır, niyəsə? Və ən nəhayət 2-3 gün bundan əvvəl Fərhad Əhmədov övlodları Monakonun dövlət başçısı ilə görüşüb və ona Tovuzda baş vermiş Erməni təxribatı haqqında həqiqəti danışıblar. Bilirsiniz niyə onlar bu məsələni qaldırırlar orada? Onlar görə ki atalar da belə edərdi. Yəni bu bir tərbiyədir. Bu bir xəttdir. Vətəni sevmək üçün gərək o tərbiyənin sahibi olasan. Və Fərhad Əhmədov öz Facebook səhifəsində oğlanlarının şəkillərini paylaşıb, deyəndə ki: "Bu gənclər Azərbaycan vətəndaşı olmasalar da daim Azərbaycanın maraqlarına qorumağa hazırdır. Qoruyurlar. Bu vətənpərvərlikdən başqa bir şey deyil. Əli Əliyev. Yaxşı, bəs əgər Əli Əliyevin Fərhad Əhmədov, Araz Ağalarov, İskəndər Xəlilov, Vaqif Mənimşov haqqında dedikləri həqiqətə uyğun deyilsə, o zaman nədir? Çox sadədir bu popullizmdir. Başqasının adına ləkə yaxmaqla özünə reytinq qazanmaq. Müxalifətçilik statusunu və bununla da aylıq gəlirləri itirmək qorxusu. Nəsul, başqa bir şey deyil. Amma heç unutmaq lazım deyil. Fərhad Əhmədov Araz Ağallarov, İskəndər Xəllilov, Vaqif Məmişov kimi insanlar bizim milli sərvətimizdir. Sərvətin ömrü insan ömründən çox-çox uzun olur. 100 ildən sonra, nə yüzlə heç, 50 ildən sonra heç kimin yadına düşməyəcək ki, Əli Əliyev adında bir nəfər kağızdan nəsə oxuyub sağa-sola boş-boş ittihamlar yağdırırdı. Tarix belə xırdalıqları yaşatmır. Amma 100, 200, 300 ildən sonra kimsə Azərbaycanın Mart şirəsinin tarixçəsini öyrənəndə mütləq Fərhad Əhmədovun adına rast gələcək. Və o zaman Bu insanın hansı işlərin sahib olduğunu öyrənəcək və biləcək. Ona görə Fərhad Əhmədov kimi insanlar milli sərvətimizdir. Və biz bu sərvəti göz bəbəyimiz kimi qormalıyıq. Sağlamat qalın.